Sənsiz bir günüm geridə qaldı. Gəlişini xəyal edərdim, ümidlə səni gözlərdim. Amma yenə də arzum ürəyimdə qaldı. Mən sənsiz elə bir haldayam ki, görən deyir ki, bu insan yaşamır. Çünki sənsiz bu həyatda yaşamaq səbəbim yoxdur. İndi yaşamağımın səbəbi də sənsən. Mən ümidlə sənin gəlişini gözləyirəm. Heç olmasa bir ümid var ki, daxilimdə sənə qovuşaram. O ümidlər məni yaşadır və ayaqda saxlayır. Gözlərimin qarşısına sənli günlər gəlir. Elə bil dəli ürəyim dil açıb səni istəyir. Çünki daxilində sən varkən sənin həsrətinə ağlayır, əzab çəkir. Yadımdadır, görüş günümüzdə necə xoşbəxt idik və hər dəfə görüşün sonunda bir-birimizin əllərini bərk tutar, qarşılıqlı baxışardıq, biz susardıq, gözlərimiz danışardı. Sonra ümidlə görüş yerimizdən ayrılardıq. Amma indi nə sən varsan, nə sevgin, nə də ki sevgi dolu gözlərin. Mənə səndən qalan yalnız yerinə yetməyən birlikdə qurduğumuz xəyallardır. Bilirsən, o xəyallar həm məni yaşadır, həm də öldürür. Mən nə qədər etsəm də səni günləri sənin kimi ucuzlaşdırıb sata bilmirəm. Səni daxilimdən çıxarıb heç ata bilmirəm. Son sözüm budur, sevgilim, eşit. Sən nə etsən də hər şeydən çox sevirəm səni. Gözləyirəm, gəl, sevgilim. Nə etsən də bil ki, səni həmişə sevəcəm. Sən satdın məni, amma mən satmayacam. Və daxilimdə həmişə sən olacaqsan. Təkcə dilimdə deyil, hər zaman qəlbimdə sən olacaqsan. Səni hər şeydən çox sevirəm, gülüm. Sən mənim hər şeyimsən. Sənsiz bu həyatı axı mən neynərəm? Sevgilim, nə olar, yalvarıram, gəl yanıma, gəl.